Çok sağ olun. Allah yüreğinize göre versin. Sağ olun. Pazarda görürük ki sizin jübileye de öyle çatan yoktur. Selamlar Avtomobil TV izleyicileri. Her birinizi Göyçay Maşın Bazarından salamlayıram. Bak Göyçayımızda belə gözəl maşın pazarı varken alıcı ve satıcılarımız niye əziyyət çəkirsiniz 300-400 kilometr uzağa gidirsiniz? Elə her biriniz alıcı da satıcı da bura gəlin. Çünkü burada her bir şərait var. Həm yola çəkdiyiniz hər cibinizdə qalır, həm yol yorğunçuluğunuz olmur. Həm də maşınınızı burada çox rahatlıqla satırsınız. Bütün alıcı və satıcılar həftənin 5-ci günü Göyçay maşın bazarına dəvət edirəm və gözləyirəm. Gəlin, çünki siz bura gəldikdə maşınınızı bütün Azərbaycan görəcək, bütün avtomobil TV izləyiciləri görəcək. Digər bazarlarda isə bu şans yoxdur. Odur ki, hər birinizi həftənin 5-ci günü Göyçay maşın bazarına mən Elvin Hüseynov gözləyirəm. Ötən həftə canlı yayımda bizdən i30 isteyen izleyicilerimiz vardı. Bugün Almanya'dan gelen, bak gördüğünüz gibi bir kası üzerinde olan bir i30'umuz var. Qara renkleri, hakikaten maşın çok güzel. Vitti bircə qara disklerin yerine geçen bir buna disk koyursan ve hakikaten maşın çok güzel görünecek. Elə değil mi? Neçeye teklif edirsiniz maşını? 13.500 manat teklif olunur. 1.6 dizeldir, mexaniki sürətlər qutusudur avtomobildə, salonuna daxil oluruq. İli nədir bunun? 2009-cu ildir Rabeq yürüşü. Bax burada görürük 206.810-dadır. Dəyər mi? Hər halda indi start qiymətidir. Məncə dəyər pis qiymətdir. Çünki bunlar dözümlü maşındır, ekonomikdir və özünə aksent almaq istəməyənlər üçün alternativ seçimdir ki, maşın çok genişdir. Yəni, bəziləri aksentin dar olmasından şikayetlənir. Az ki, 1.5 dizel aksentlerden söhbət gedir. O şəxslər 1.6 dizel mühərrikli, CRD mühərrikli bu avtomobilləri əldə edə bilərlər. Maşının lüku yoxdur, onu qeyd edeyim. Amma ümumi olaraq baxırıq, görüntüsü gözəldir. Yəni, Avropadan gələn maşının görüntüsü, ləzzəti bir başqa olur. Bagajına da baxaq. Məlim, zəhmət olmasa əlaqə nömrəsi deyərdiniz? 051 919 919 1910. Bir də bir şeylər qeyd edeyim. Bax, buralarına baxırıq. Almaniyadan gələn bir çox maşınlarda buralarda çürük və korroziya olur. Bax, bu maşında təmizdir. Yəni, heç bir işləmə olmayıb. Baxın, diqqətlə baxsanız görəcəksiniz. Bloklarına baxırıq. Baxın, görürsünüz mü? Yəni, hər şey burada qaydasındadır. Motorxananı açmırıq, çünki ehtiyac yoxdur. Motorxanası da səliqəlidir. Siz açın. Amma maşına mən artıq baxanda bilirəm ki, motorxanada bizi nə gözləyir. Yəni, belə bir səliqəli maşını inanmıram ki, motorxanasında mənfi bir şey olsun. Kapotunda burada cızıqlar var. Bir dənə onu izləyicilərə göstərək. Üzərində Akom akkumulyatordur, Ukraniyanın. Səhv etmirəmsə. Yəni, baxın. Bu üstlərinə baxırıq, səliqəlidir. Baxın, səliqəlidir, baxırıq, bax, Hyundai Blonk üzərində, yəni burada heç bir işləmə yoxdur, baxırıq, heç bir işləmə yoxdur, baxın, həqiqdən də motorxana çox səliqəlidir, məncə ehtiyac yoxdur, əsas turbası necə, yəni var mı problem? Bəli, bəli. Problem yoxdur. Problem yoxdur. Problem yoxdur. Sürətli maşındır, mexanika temboli. Qara tüstü vermir bəziləri kimi. Bəli. Biri ilə bir müqayisə elədik bir maşını. Bəli. Təmizdir, çox təmizdir. Qara tüstü verirdi başqa maşın, yoxsa başqa maşın bəli qara tüstü verirdi, amma bunlarda yox. Bilirəm, məndə olub, yəni bunlar dözümlü maşındır. Avropadan gəlmələri çox qəşəng olur. Mən alıcılarıma tövsiyə eləyərdim.
Hoş geldiniz bizim Göyçayımıza kardeş. Selamünaleyküm. Aleykümselam. Kardeşim, nereden geldiniz Göyçaya? İsmail rayonundan Göytepe kəndindən. Göytepe kəndi. Bəli. Bu hansı tərəfdədir bu kənd? İvanovka deyə tanınmış kəndlərdən biri olan İvanovka tərəfdədir. Necədir? Var mı çörək? Şükür, min şükür. Min şükür. Allah həmd olsun. Əyləşdiyiniz maşın çörəkli maşındır mı? Bəli. Sovet maşındır. Maşallah, salonu elə yığdırıbsınız ki. Maşallah, gününüz olsun. Paxlava paxlava, lap könlümdən paxlava keçdi. 2-3 ayda yığdırdım. 2-3 ayda. Bəli. Deyəsən, Novruz bayramı ərəfəsinə düşüb. Ay, sağ ol, o ərəfələrə düşüb. Hə. Maşallah, neçə edirsiniz bu gözəl maşını? Maşallah, gününüz olsun. Son 8500. 8500 manata deyirsiniz. Bəs yox, sonu. Sonu. Demək olar sonu, bəli. Bəs cəmaat nə deyir? Cəmaat neçə edir? Nə təklif edir? Valla cəmaat 8500 İsmail'a da verdiler bu maşına. Aha. Biz vermedik. Vermediniz? Valla yox. Dedi ki, prosto bazara çıxardaq. Görək nə var nə yox. Görək pazarda nə var nə yox. Bazarın vəziyyətini izlədi. Bazarın vəziyyətinə də baxırıq. Çox zəif demək olar. Jüquliyə qarşı zəifdir, yoxsa İnamarka? Yox, İnamarka Jüquliyə qarşı. Jüquliyə yaxşıdır. Jüquli gedir. Görürsən ki, istəyən olur, danışdıran olur. İnamarkanı istəyir, danışdıran olur. Ona çox maraqlıdır. Bax, illər keçir, bu Jüquliyə niyə maraq ölmür axı, tələbat ölmür? Mənə elə gəlir ekonomik barəsində, yəni. Nəyə, misal üçün, eyni yanacağı yandırır, hətta İnamarkadan çox yandırır. Məsələn, bu 10 litr yandırır, deyən 7 litr yandırır. Mercedes elə 7-8 yandırır. Bəli, elə baxıram, görürəm ki, sovet maşını çox üstünə verirlər. Yəni, İnamarkadan çox sovet maşını üstünə verirlər. Dayı, niyəsin? Vallahi siz dəqiq gözümdə şoförəm. Siz sizin olduğunuz kənddə 06 çoxdur, yəsən 07? 06. 06. Bəli. Aha, çox maraqlıdır. Nəyə görə, yəqin dözülmüdür deyə. Bizim izlədi, ümumiyyətlə 07, indi özümdə 07-si var, 07, özümdə 07-dən görə demirəm. 07-lərdən ümumiyyətlə, belə demək, 06-ya baxanda biraz incədir. Gərək nazı ilə oynayasan. Aha, maraqlı məlumdur. 06, yəni, voiskidir, möhkəm olur. Bu əlaqə nömrəsi 055, 482, 32, 33. 32, 33. Bəli. 2011, bu yəqin sonuncu buraxılışdır, yoxsa 07-2000, neçənci ilə qədər buraxılır, bilirsiniz? 2011, səhv eləmirəmsə 2012-ə kimidir, səhv eləmirəmsə. 07-lər. Bəli. Yəni, yeni 07 sürməyin fərqi, dadı necədir? Yaxşı maşın yeri var. Yeri var. Yaxşı maşın həmişə hər yerdə yeri var. Yaxşı maşın da çizmiş yaxşıdır. Allah maşındakı qardaş yaxşısı pis olmur. Gəl onun baxanı yaxşı olsun. Bəli. Maşına gələb baxarsan ki maşın yaxşı maşın olsun. Allah sizi var eləsin. Bax nömrəmi mən sizə göstərirəm. 055 482 32 33 bu 07-nin maraqlanına zəng vurun. Qardaşla əlaqə saxlayın. Sağ ol qardaş. Allah köməyiniz olsun. Sağ ol. Bax, bu gördüyümüz Opel'in ili nədir? 2008. 2008-ci ildir. Deməli, ümumi vəziyyəti necədir? Normal. Normal. Bəli. Mexanikadır yoxsa avtomatdır? Mexanikadır. Mexanikadır, ağ rəngdir. Dizeldir yoxsa benzindir? Dizel. Dizeldir. 1.3 dizel. 1.3, sepli mühərrikdir. Bəli. Maşının qiyməti, start qiyməti necəyə təklif edirsiniz? 11.5-a deyirəm. Bəli. 11.300-ə verərəm. Azərbaycana nə vaxt gəlib? 2 ay bundan qabaq. 2 ay bundan qabaq. Maşın harada sürülüb? Almaniyada. Almaniyadan sürülüb, gəlib və hal-hazırda Göyçaydadır, düzdür? Bəli. Maşın ancaq Göyçayda olur, yoxsa Bakıda olur arada? Göyçay. Ancaq Göyçayda, yəni Göyçayda baxa bilərdir. Bəli. Əlaqə nömrəsi, telefon nömrəsi deyərdiniz? 051. 051. 656. 656. 13. 13. 31. 31. Maşının dəyişəni varmı? Xeyr. Yürüş probeq nə qədərdir? 180 min. 180 min. Dən baxaq. Görəyə bir də görmək olur. Aha, görmüyor. Aha, gördü. 189 709 bugün olan evet. Probeq. Allah bazarınızı versin deyirik. Sağ olun. Sağ olun, var olun. Bax, bu da Opel istəyən izləyicilərimiz üçün Göyçay maşın bazarında Opel Astra furqon ağ rəngli qara disklərindən.
var, nazımız var. Qaxdan gəlib çünki bir bazımız. Salam aleyküm. Allah bazarınızı versin. Çok sağ ol, Allah razı olsun. Artıq indidən avtomobildə çürümə işləri gedir. Bəli, biraz indi var işləri var. Kosmetik, qulluğa ehtiyac var. 500-600 manat. Əşad 7-nin maşınıdır. 3500 deyirəm, razılaşarıq. Bugün bazarda münasib qiymətə ili köhnə avtomobillər çıxıb görülür. Amma alıcı biraz zəifdir. Gələn adam da fikirləşir ki, hansı maşını alsam may ayında mənim cibimə uyğun olar və mən uduzmaram. Bəli, bu da vazdır, kasıb malıdır. Sürüləsi maşınlardan biridir. Trasın şahıdır, yoxsa necə? Şahıdır, bəli. Xada siz şahıdır problem deyirsiniz. İnciyəcəyə bizdən izləyicilər. Heç kim izləyicilər. Hə? Hə? Özünə görürdü. Gedirdi o maşın. Necə gedirdi siz al? Təsəvvür eləyirəm indi ya. Otur ara sən get, dünyanın axına get. Elə hazır maşındır. Problem yoxdur. Xada oyunda problem yoxdur. Bir yüngül var, kosmetik işi var. O da bekara şeydir, düzələn şeydir. Bax, deyirsiniz ki, qaxdan gəldiniz də. İndi sizə hansı bazar sərf eləyir ki, siz gəldiniz Göyçay bazarına? Bizə dedilər, bura yaxşıdır, burada gəldim, belə hələ ki, zəifdir bazar. May ayında bir az bazarlarda durğunçuluq var. Bazarda gələn müştərilər düşünürlər, hansı maşını alsaq bizə uyğun olar, biz peşman olmarıq. Təbii ki, hər bir avtomobilin öz alıcısı var. Bax, bugün də bu vazımız gəldi qaxdan, sahibi təklif eləyir, son yekun qiymətə neçə? Son yekun yeri də real alıcı olsa 3200-ə verərəm. Baxırıq mühərrikə. Bunun mühərriki zaten arxadır, problem yoxdur, hazır. Yaxşıdır, pis deyil. Sürət qutusu da yaxşıdır, mostu da yaxşıdır, karobkası, hər şey yaxşıdır. Bir də yüngülvari kosmetik işi var. Sənət sürədə düz, öz adımıza olan maşındır. Babamdan xatirə qalıb. Bax, bu da xatirə qalıb. Bəli, babamdan qalıb. Bu dəqiqdir. Dəqiq, bu göstərəm orada. Sənədlə də o xatirə qalmalıymış bu günlük. Yox, yəni babamdan qalıb da, babamdan qalıb atama, atamdan da mənə qalıb. Maşallah, nəsildən nəsilə keçirdi bu vazlar. Yaxşı maşın olsa, bir de kimi qalmazdı. Baba yadı geldi, bəli, bəli. Hər uşağa pul lazımdı, neyinəsin? Bəli, mənə pul lazımdı. Kasıbçılırdı, satmalıdır ki, dolansın da. Sağ ol, sağ ol, hə. Allah sizdən razı olsun. Əlaqə nömrəsi qeyd eləyək, bax, bu günü almaq istəyənlər üçün. 077, 587, 33, 34. Harada baxmaq olar? Daxta baxmaq olar. Allah pazarınızı versin. 2007 mi 2008? 2008. 2008. Bəli, dəyərli dostlarımız, izləyicimizin istəyi ilə bugün Rio'nu çəkirik. Qara rəngli bir Rio'muz daxil olub bazara. Haradan gəlmisiniz? Ağdaş. Ağdaşdan, xoş gəlmisiniz. Sonuncu qulluq nə olub? Onu qeyd edək və neçə satırsınız? 10500-ə deyirəm. 2008-dir, 1.4 benzindir. Mexanikadır? Mexanikadır, bəli. Ay izləyicimiz, o ki deyirdiniz ki, Nazlı xanım bizə Kia Rio'lardan çəkin, sedan olsun. Bax, bu da sedan Rio'su. Artıq siz görürsünüz. Baxırıq salona, vəziyyət necədir. Vəziyyət normal. Belə pis deyil. Bax, dayanmadı, yoxsa necədir? Belə olur bunlarda, qapı dayanmır. Yəqin ki. Yağın yerdən mi? Yerdən mi? Deyə bir üstümə gəl. 10500 satırsınız. Bəli, aşağıda olacaq inşallah. Benzin yəqin ki. Bəli, benzindir. Bax, Rio'nu almamışdan öncə nə düşünürdünüz ki? Nə vaxta satacaqsınız, yoxsa alıb satansınız? Yox, alıb satan deyiləm, öz maşınım, öz adımadır. Nə kimi çətinliyi oldu, bax, Rio'nu sizin üçün? Yəni, alandan bir də benzinli yağını dəyişir, bir də sürürəm. Hansı yağdan istifadə edirsiniz? 10-40 səyfələməndir, o qədər mən başım çıxmırım. Hə, adını bilirsən yağın? Yox, 51 matlıq belə səyfələməndirsə yağ dəkilmiş. Onun 40-ı niyə istifadə edirsiniz? 2008 bıraxmışam. Nə bilim, usta məsələyətdir. Ay ustalar, çalışın, yağ seçimini düzgün eləyin. Yəni, sürücülərimizi də gəlin incitməyək. Onlar da təbii ki, həmin yağa pul verirlər və sonda nəticə görmək istəyirlər. Gəncimiz öz Rio'sunu gətirib Göyçay avtomobil bazarına bugün sizlərə 10500 manata təklif eləyir. 15 olsa olar.
0.15 istəyirsiniz. Bu gün də bazarda hara baxsan, hara daş atsan 0.15-ə dəyib. Biri də elə yanında dayanıb. Bəlkə razılaşasan. Qara yox. Qara yox. Ya metal ya. Havalar isindi, qara maşına da biraz tələbat azalır. Düzdür, qara maşının da öz fanatları var təbii ki. Gəncimiz deyir ki, biraz rəng seçimində fərqlilik istəyirəm olsun. Barter təklifi edirəm. Əsas odur ki, real müştərilərimiz zəng edin, maraqlanın. Baxırıq bu hər iki. Biraz yağlı. Yağlı basını. Neçə vaxtın maşın sizdə? Hadisa biz 4 ay. 4 aydır? Bəli. Nə tez bezmiş? Nə deyim, ancaq işə işləmir və belə. Axı, bu riyonun adı var axı üstündə. Jiguli kimi adı var. Bəlkə satmayasan. Peşman olasan. 1.6-dır. Bəli, Göyçaya qonaq gəlmişəm. Hə, hoş gəlmişəm, gətirmişsiniz. Cəhd tərpənin real müştərilərimiz zəng edib maraqlansın. Əlaqə nömrəsi deyək. 055-989-58-28 050-602-2350 İnşallah izləyicilərimiz gördünüz avtomobilin vəziyyətini. Baxın, siz də zəng edib maraqlanın. Çox sağ olun, Allah razı olsun. Mən axırda gəlib ki, bazarda satıram. Bu, həmin o. Bu, neyidir bazarda? Bu, astara. Hə? Yox, hər siz bunu niyə satmırsınız? Satacı yığmış. Hava da istiləndi. May ayıdır, may ayının 21-idir. Ay alıcılarımız, baxın da, ən necə deyilək, sərfəli avtomobillərdən biridir Opel Astra. Buraxılışını qeyd edək. 2008. 2008. Arxada sərnişin oturanda necə narahatçılığı var? Xeyr. Oturacağın. Xeyr, bir an. Dəyiq olsun. Dəyiq. Göstərin. Göstərin. O, geniş. İli köhnələrdədir yəqin ki o məsələ. Biz əyləşirik salona. Baxaq görək. İli təzələrdə oturacaqlar artıq düzəliş olunub, rahatdır. Tavan məsafəsi də normaldır. Çox da başı yuxarı dəymir. Pis deyil. Sürətlər qutusu mexanikidir. Çörəkli maşını axtaranlar, sizin qadı uzalım, hara baxırsınız? Baxın da, kişinin maşını da bir zəng eləyin, maraqlanın. Buraxılış? 2008. 2008. Satırsınız neçəyə? 11.300-ə deyirəm. Hələ 11.300-ə fikirləşirsiniz. Real alıcılarımız olarsa, sizə gözəl bir endirim olacaq. Avtomobili harada baxmaq olar? Göyçay şəhərində. Göyçayda, Bığırın. Bazarında. Bazarında. Hə. Bığır kəndin bazarında. Əlaqə nömrəsi qeyd eləyək alıcılarımız üçün. 051-656-13-31. Parter varmı? Xeyr. Parter yoxdur, real alıcılarımız narahat eləsin. Avtomobilin salonuna baxırıq, sürücü tərəfdən. Sərin qalıb. Ağ maşın qızmı? Hə, ağ maşın. Qara maşınlar qızır. Svetnoy maşınlar qızan. Gəl bax. Deyin görək. Bu sərin. Havalar isindi, necə deyərlər? Ağ rəngdə, açıq rəngli avtomobillərin sezonu başlayır. Biz indi bunu alan sürücü, əgər necə deyək, məlumatı varsa, bax, niyə görə deyirəm, əlimi kapotun üzərinə qoyuram. Normaldır, çox da temperaturu üzərinə götürmür, amma bu rəngdə, tünd rəngdə olan avtomobil artıq çox istilik üzərinə yığır. Allah bazarını versin. Siz hardan gətirmisiniz 015-i bazara? Ağsudan gəlmisiniz. Buraxılış nədir? 12. 2012 buraxılış. Satırsınız neçəyə? 8.5. Sonuncu qulluqlar nə olub? Zəyəli. Yəni, nə kimi texniki qulluq eləmişsiniz avtomobilə? Valla, təkərlər təzə, belə, yəni, alandan sonra bir xeylə üstünəl gəzdirmişim. No, 15 ümumiyyətcə necə maşındır? Çox gözəl maşındır. Sizin üçün bu ideal maşındır, bəli, yoxsa bəli. Vaz 21-07-06 yaxşıdır? Yox, mənim üçün bu yaxşıdır. Sizin üçün bu yaxşıdır? Bəli, bəli. Bax, ilk problem bunlarda nə çıxır?
hiç problem yok. Bu biraz kendi yerinde sürmek biraz problemdir. Granatla bağlı bir çetinliği yaşayırsınız. O da ki değiştirmesin, eləməsin. Bak yaxşı, yaşayın. Burada etiketleri görürük. Bəli. Barter var mı təklifiniz? Yok, yok. Barter yoxdur, yalı alıcılarımız baxır. Otağa qurmuruz, həmişə yerə qurmuruz. Qara rəngdə 0-15 istəyənlərə təklif olunur. Təkərləri də yenidir, qəşəngdir. Qulluqlarını eləyib sürücümüz sahibi maşının. Bu maşını almaq istəyənlər üçün əlaqə nömrəsi qeyd eləyək. 050 050 547 547 2939 2939 dostlar, zəng edin, maraqlanın, təklifinizi edin maşın sahibinə. Bazarda görürük ki, sizin jüqliyədə elə çatan yoxdur. Qiymət nə görə deyirəm? Qiymət 4000 deyirəm, 92 manatdır. 92, maşallah, yaxşı da qalıb. 5 qarabqadır. Bax, sonuncu qulluqlar nə olub bu jüqliyə, onu deyək. Rənglənib. Quba alması kim verdi? Qəbələdən gələnlər quba alması verdi. Qəbələdə maşın ıslatmış. Kadavoy yoxsa necə? Makarist. Normal. Azərbaycanda maşın ustası var mı? Ay usta. Var, mən. Harada Qəbələdə var yoxsa necə? Var Qəbələdə. Başqa nə işləmişəm? Sırf bazlara baxırsınız. Bəli. İndi bu fazlarda ən ilk əvvəl deyək də yaranan xəstəlik nə olur? Çürümə olur dəmirdə, yoxsa nə olur? Qəbələ maşınlarda çürüm yoxdur. Çünki bizim torpaqlarda şalan olmadığına görə bu zona maşınlarda o qədər çürüm yoxdur. Qıraqdan alıb gələn maşınlarda ola bilər. İli köhnə maşınlarda belə deyək də. Yəni, 92 maşınlar, yəni çürüm yoxdur. Maşınlar sonunda gəlmiş olur. Bir usta kimi nə məsləhət görərdiniz? Bu necə qulluq etmək lazımdır? Əlaqə nömrəsi deyərdiniz qardaş, əlaqə 050 054 9166. Qəbələnin şəhəri nədir lən bu? Şəhərdə olur maşın. Qəmərvan kəndində. Qəmərvan. Neçəyə gedirsiniz qiyməti son? Razılaşmaq olar. Razılaşmaq olar.